Location klubda yaralanan blogger Asel Şükürova 3-cü dəfə əməliyyat olunub. Primetime nöqtəsi xəbər verir ki, hazırda blogerin səhhəti yaxşıdır. Bu haqda onun dostu Raul məlumat yayıb. O, Asel'in yerin görüntüsünü yayımlayaraq yaxşı olduğunu vurğulayıb. Xatırladaq ki, Asel partlayış zamanı klubda xəsarət almadan çıxıb. O, model Tərana Rızayevanı içərdən çıxartmaq üçün 2-ci dəfə yanğın olan məkana daxil olub və bu zaman xəsarət alıb. Ən son xəbərləri Primetime-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.